Türkiyədə aparılan axtarış xilasetmə tədbirləri çərçivəsində indiyə qədər zəlzələ nəticəsində həlak olan Azərbaycan vətəndaşlarının sayı 10 nəfərə çatıb. Bu barədə Xarici İşlər Nazirliyindən məlumat verilib. Əvvəlki günlərdə şəxsiyyətləri müəyyən edilmiş 6 nəfər vətəndaşımızdan əlavə 2002-ci il təvəllüdlü İsmayıllı Hüman Fəxrioğlunun, 2000-ci il təvəllüdlü Nəzərzadə Gündüz Mübarizoğlunun, 2000-ci il təvəllüdlü Quliyev Samir Həsənoğlunun, 1950-ci il təvəllüdlü Qocayeva Lida Süleyman qızının vəfat etdikləri müəyyən olunub. Xarici İşlər Nazirliyinin rəsmisinin sözlərinə görə Türkiyədə zəlzələ bölgəsində yaşayan daha 9 azərbaycanlıdan hələ də xəbər almaq mümkün olmayıb. Qeyd edək ki, Türkiyədə zəlzələ nəticəsində həlak olan 4 Azərbaycan vətəndaşı ölkəyə gətirilərək dəfn olunub. 4 tələbəmizin cənazəsi isə fevralın 16-sında Türkiyədən Azərbaycana yola salınacaq.